Xərçəngdən əziyyət çəkən əməkdar artist Tunzalə Əliyeva evə buraxılıb. Axşam az xəbər verir ki, Bizimlə Sən proqramının virtual qonağı olan aktrisa kimyoterapiya almağa başladığını deyib. O bildirib ki, ağrıları güclü olur. Əvvəl ağrılar kürək və böyrəyə vururdu. İndi qarın hissəmə vurur. Kimyoterapiya Hər dəfə bir nahiyəyə vurur. İndi də qarın. Qarnımda da neçə əməliyyat yeri var. Ağrılar dəhşətlidir. Dözə bilmirəm. Həmişə kimyoterapiya da belə olur. Əvvəl dırnaqlarım çürümüşdü. Yeni-yeni düzəlirdi. Təzədən başladıq. Analizin cavabı çıxan kimi həkimlər məni yatırtdı və kimyoterapiya etdi. Qanım aşağı olduğu üçün kimyoterapiyanı Tüv ala bilmirəm. Yarısını aldım. Qalıb elə. Yıxılan insan deyiləm. Amma durumum çox pisdir.